əsassız olaraq Azərbaycana qarşı bəzi iftiralar atılır, yalanlar və Azərbaycanın göy dezinformasiyada ittiham etməyə çalışır. Dekolonizasiya mövzularına gəldikdə bu BMT çərçivəsində müzakirələrin bir tərkib hissəsidir. Dekolonizasiya mövzusu 60-cı illərdən başlayaraq BMT çərçivəsində, aidiyyəti komitələr çərçivəsində, o cümlədən də dekolonizasiyanı özündə ehtiva edən komitə çərçivəsində müzakirə olunan məsələdir. Və keçmiş müstəmləkə idarəsində olan dövlətlər və bugün də müstəmləkəçilik davam edən dövlətlərin də məsuliyyəti ondan ibarətdir ki, onlar müstəmləkəçilik siyasətinə tam şəkildə son qoymalıdırlar. Bu diplomatik bir praktikadır və diplomatik müzakirələrdir. Azərbaycan Respublikası da BMT-nin üzvü olaraq bu proseslərdə öz töhfəsini verir. Bununla bərabər Azərbaycan Respublikası 2019-2022-ci illərdə Qoşulmama Hərəkatının sədri olmuşdur. Qoşulmama Hərəkatının da ümumiyyətlə yaranmasını, tarixini bilənlər çox yaxşı anlayırlar ki, Qoşulmama Hərəkatı özü dekolonizasiya mövzusu əsnasında ərsəyə gəlmiş bir təşkilatdır və onun ana fəlsəfəsini və ana xəttini də məhz bu mövzu təşkil edir. Və bu eyni zamanda Qoşulmama Hərəkatının üzv dövlətləri tərəfindən Azərbaycana verilən bir mandat və bizim qarşımızda da bir sədr ölkə olaraq qəbul etdiyimiz bir öhdəlik idi ki, dekolonizasiya mövzusunu, hansı ki Qoşulmama Hərəkatının üzv dövlətləri də tarixən bir çoxu bundan əziyyət çəkmişlər, bu mövzunu aktiv şəkildə beynəlxalq səviyyədə qaldırsın. Fakat Azərbaycan Respublikası Qoşulmama Hərəkatından aldığı bu mandat və üzv dövlətlərin müraciətini nəzərə alaraq və bu mövzunun da BMT Baş Assambleyasında və BMT-nin aidiyyəti komitələrində, o cümlədən dekolonizasiya komitəsində və C24 komitəsində geniş müzakirə olunduğu nəzərə alaraq diplomatik əsnada bu mövzunun müzakirəsi üçün açıq bir platforma, şəffaf bir platforma rolunu oynayır. Ona görə də bu məsələdə konkret öhdəliyi olan ölkələr və onlardan biri də Fransadır və Fransanın dəniz aşırı regionları bilavasitə dekolonizasiya mandatına düşən ərazilərdir və bu da BMT-nin dekolonizasiya komitəsi ilə qərarları ilə təsbit olunmuş bir prosesdir. Ona görə də bu problemləri həll etmək və bu xalqların və yerli xalqların onların haqlı iradlarına, narazılıqlarına qulaq asmaq və problemi kökündən həll etmək əvəzinə digər ölkələrə qarşı ittihamların realizə olunmasını biz heç bir halda düzgün hesab etmirik.